Allah'ın adı. Bəh, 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 bəh. Can, öpürəm. Ay, nətərsən, ay Nurxan belə. Bu qoydum, bunun əlinə qalır. Dişləyərəm ha bunun əllərinə, bunu qoy desin alın. Allah saxlasın, Allah saxlasın. Nətərsən? Bax, bu quysi bala gələndə də səni qoydaydı. Bu qoydun oğlum, ha, quysi bala. Ay, Teyyub oğlu. Bunların əlinə bax, beləcə, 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 belə. Quzu kəsərəm sizə. Nətərsiz? Qaldır görüm nağaranı. Uf! Düzdür? İndi qazağı ritmini başla görüm. Qəşəng. Qusi, bala, indi suallarını ver, bu nağaranın üstə. Nə çalsın? Yalnız. O nağaranın üstəkilər bir soruş da, denə qoy onu desin. Nağaranın üstündəkilər. Birinci sağdan, ikinci kəndir, üçüncü qırmaq, dördüncü səbələ, beşinci dərlər. Mən də deyirəm, bir dənə qoş şapalaq çalsın qəşəng. Bir dənə qaytağı. Nurxan, tələsmə. Dərəqədək, qədərəqəd. Bir dənə cəngi çal. Daqadma, daq, daq, daqadma, daq. Bir dənə şırtıq çal. Ağsaqqal, nə deyirsən bir sənətkar kimi? Sizin sayənizdə uşaqlar da sağ olsun, sizin verdiyiniz tapşırıqları yerinə yetirir. Bəli, bəli, bəli. Yəni, bu haradasa ikinci ayımız tamamdır da. İkinci tamamdır. Yəni, bir həftədən sonra 2 ay inşallah. İnşallah. İndi Tahir müəllim musiqinin içindədir, gözəl bizim masadayı, şovmen, gözəl məclislər, yaraşığı aparıcısıdır. Bizim tələbələrdən də çox istifadə edir. Yəni... Maşallah, sağ olun. Allah saxlasın. Tələbələriniz göz qabağındadır da, yəni. Qadan alaram, bəli, son beşiklər də göz qabağındadır, onu da deyin də, niyə demişsiniz? Onlar çalıblar, bax bu 2 ayın tələbəsi, bəli. Gəlsinlər də, ora çıxsın. İnşallah, inşallah, inşallah. Allah can sağlığı versin. Eldəniz müəllimin yaşayış yeri, Gəncə şəhəri iş yerimiz, Dəmiryolçular Mədəniyyət Sarayının qapısı. Xalqın mallarının üzünə açıqdır. Biz hazırıq, qəbul eləyək. Nəyi biliriksə də? Sizin tələbə qadamız alın. Bunlara bax, ha bir. Ram taraba ram bada da. Ram bada bam. Esələ bax bunu. Ram bada da da da. Şapalaqla. Öpürəm. Elibala məktəbi Gəncə budur. Bəli. Allah can sağlığı versin. Sağ olun uşaqlar.